Qaranoxs rayonunda bıçaqlanma hadisəsi baş verib. APA xəbər verir ki, axşam saatlarında rayonun Qaraqaşlı kənd sakini 1992-ci il təvəllüdlü Həsənli Şəbnəm Qaçay qızı həyat yoldaşı tərəfindən bıçaqlandığı üçün təcili tibbi yardım stansiyasının avtomobili ilə Ağs rayon mərkəzi xəstəxanasının reanimasiya şöbəsinə çatdırılıb. O çoxlu qan itirdiyi üçün vəziyyəti ağır olub. Məlumata görə, kişi arvadını öldürmək üçün ona kürək, qol, bilək və sinə nahiyəsinə 7 bıçaq xəsarəti yetirib. Ailə üzvlərinin bildirdiyinə görə, qadın namaz qılarkən kişi arxadan qəflətən ona hücum çəkərək bıçaqlamağa başlayıb. Hadisəni törədən şəxsin tapılması üçün polis əməkdaşları tərəfindən əməliyyat axtarış tədbirləri davam etdirilir. Hadisənin hansı səbəbdən baş verdiyi hələ ki məlum deyil. Faktla bağlı Ağsu rayon polis şöbəsi tərəfindən araşdırma aparılır.